Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Türk mimar Cihad Önərlə ailə quran Azərbaycanlı model Pərvin Həsənzadə yeni fotolarını paylaşıb. Olay yazır ki, sənətçi hamiləlik pozlarını şəxsi Instagram hesabında izləyiciləri ilə bölüşüb. Qeyd edək ki, Pərvin Həsənzadə bir sıra beynəlxalq dəb və modellik yarışmalarında iştirakçı olub. Müxtəlif dərəcələrdə qalibiyyət qazanıb. O, ötən il tanış olduğu memarla 2021-ci ildə noyabrında evlənib.